Ən yaxın zamanda Ələt Beynəlxalq Dəniz Ticarət Limanının yük aşırma qabiliyyəti 15 milyondan 25 milyon tona çatdırılacaq. Azərbaycandan keçən Çinlə Avropanı birləşdirən yük daşıma marşrutu dünyada cərəyan edən proseslər fonunda təhlükəsiz çatdırılma baxımından xüsusi əhəmiyyət kəsb edir. Bir yana bugün Azərbaycan həm də yeni kommunikasiyaların mərkəzidir. Bura İrandan keçərək Naxçıvanla Şərqi Zəngəzuru birləşdirəcək yeni dəhlizi misal çəkmək olar. Sözü gedən dəhlizlə il ərzində 5-7 milyon ton yük daşınacaq. Bütün bunların reallaşdırılması məqsədilə Azərbaycan və İran arasında artıq razılaşma əldə olunub. Hətta müvafiq sənədlər belə imzalanıb. Dəhlizin açılması ilə Bakı limanı vasitəsilə təkərli texnikaların, yəni tırların və mini avtomobillərinin daşınmasında artım olacaq. Hətta son 11 ay ərzində liman vasitəsilə 50 minə yaxın təkərli texnikanın daşınması təmin olunub. Əməyiniz var. Necə bir duyğudur, necə bir hissdir? Çox gözəl hissdir, çox qürur vericidir. Şərəflə işləyirik. İşləyirik, şuralı inşallah tezlikdə bitirəcəyik. Bakı limanından çıxan yüklər həm avtomobil, həm də dəmir yolu vasitəsilə təyinatı üzrə bölüşdürüləcək. Təbii ki, əsas istiqamət İrandan, Naxçıvandan və Türkiyədən keçməklə Avropayadır. Hal-hazırda işçi qatarlarımız Həkəri stansiyasına kimi gəlib çıxa bilir. Tikinti quraşdırma işlərinin tamamlanması 2025-ci ildə planlaşdırılır. Əsas işlər İranla sərhəddə, Ağbənddə aparılır. Burada Azərbaycanla İranı birləşdirəcək uzunluğu 374, eni isə 27 metrdən çox olacaq körpü inşa edilir. Düzdür, siz hazırda körpünün yalnız dayaqlarını görə bilirsiniz. Lakin 2025-ci ilin birinci rübündə işlərin tamamilə yekunlaşdırılması planlaşdırılır. Körpü 4 zolaqdan 2 gediş 2 gəlişdən ibarətdir. Əlbəttə ki, körpümüz ağır tonlajlı dünya standartlarına cavab verən tonlajlara davam gətirəcəkdir. Dəmir yolunun inşası çərçivəsində ən son proseslər gedən hissə isə məhz elə buradır. Azərbaycanın ən uzun dəmir yolu körpüsü. Bu körpünün uzunluğu 771 metr təşkil edəcək. Layihə 3 mərhələdə inşa edilir. Birinci mərhələdə işlərin artıq böyük hissəsi yekunlaşıb. İkinci mərhələ üzrə kilometr 70-85 aralığında torpaq işləri və süni mühəndis qurğularının tikintisi sürətlə davam edir. Burada inşa edilən körpü Xudafərin hidroqovşağının suyunun təsirindən qorunması üçün inşa edilir. Körpünün konstruksiyası gərginləşdirilmiş yığma dəmir beton tirlərdən və monolit dəmir beton hərəkət havasından ibarətdir. Körpünün yekunlaşması 2024-cü ilin may ayında planlaşdırılır. Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolunun İrana gedən qolundayıq. Bu yolun uzunluğu 7 kilometrdən çoxdur. Hazırda isə burada torpaq işləri gedir, yəni asfalt örtüyünün salınması üçün hazırlıq mərhələsidir. Bu işlərin isə 80% artıq yekunlaşdırılıb. Ümumilikdə isə körpü və avtomobil yolunun 50%, yəni işlərin yarısı bitib. Avtomobil yolunda torpaq yatağının 70% görülmüşdür. Süni qurğulardan 80% işimiz bitmişdir. Drenaj xətlərinin 70-80% bitmişdir.
Dəhliz sadəcə avtomobil və dəmir yollarından yox, həmçinin elektrik enerji ötürmə xətlərindən rəqəmsal rabitə və daha bir çox elementdən ibarət olacaq. Kommunikasiyaların açılması ilə bağlı danışıqları yubadan Ermənistan əslində özünü bu daşımalardan əldə olunacaq gəlirdən məhrum edir. Azərbaycan isə göstərir ki, Bakı üçün hər zaman alternativ var. Rövşən İlyasov, Qəhrəman Məmmədov, Fidan Şakirqızı, Çingiz Qəniyev, ASTV Xəbər.